Şəhid ailələri və Qarabağ müharibəsi əlillərinə daha 64 mənzil təqdim edilib. Evlərin əksəriyyəti Bakı və Abşeron ərazisində, biri isə Astara rayonunda yeni yaşayış binalarından alınan mənzillərdir. Təqdimat mərasimində qeyd olunub ki, ötən il bu kateqoriyadan olan şəxslərə 626 mənzil və fərdi evlər verilib. Bu isə ilin sonuna dək 800 mənzilin şəhid ailələri və Qarabağ müharibəsi əlillərinə verilməsi planlaşdırılır. Bu proqram ötən il planlaşdırılandan 3 dəfə artıq həcmdə icra olunmuşdur. Cari ilin ötən dövrü ərzində iyun-iyul aylarında 110 mənzil təqdim olunmuşdur. Bugünkü mərasimlə biz növbəti 64 mənzili təqdim edirik və ilin sonuna qədər cənab prezidentin tapşırığı icra olunacaqdır. Minimum 800 mənzil və fərdi ev vətəndaşlarımıza təqdim olunacaqdır.